Bəli, tamaşaçılar davam edir. Gənclər və İdman Nazirliyi gənc istedadların üzə çıxarılması üçün yeni bir layihəyə start verib. Əyləncəli musiqili olan bu layihə El Havası adlanır. Biz də bugün adı çəkilən bu layihənin məqsədi, şərtləri və ümumiyyətlə bu müsabiqəyə qəbul prosesinin necə həyata keçirildiyini öyrənmək üçün studiyamıza Gənclər və İdman Nazirliyinin Gənclərlə İş üzrə Şöbəsinin aparıcı məsləhətçisi Cəmilə Rızayevanı dəvət etmişik. Salam, sabahınız xeyirli olsun. Xoş gəlmişsiniz. Sualımız belədir ki, El Havası layihəsi necə yarandı, bu fikir ortaya necə gəldi və layihənin məqsədi nədir? Mən sabahınız xeyir olsun deyirəm, sizi salamlayıram. Ekran qarşısında əyləşən tamaşaçılarımızın sabahı xeyirli olsun və studiyanızda dəvət etdiyiniz üçün çox sağ olun, təşəkkürümü bildirirəm. Və mən qeyd etmək istəyirəm ki, 2019-cu ilin dekabr ayından El Havası Respublika Gənclərinin Yaradıcılıq Müsabiqəsinə start verildi və məqsədimiz də region gənclərinin, istedadlı region gənclərinin məhz istedadlarının üzə çıxarılması, onların asudə vaxtının təşkili və bizim əlbəttə ki, adından bəlli olduğu kimi xalq mahnılarımızın, xalq rəqslərimizin, el havalarımızın, qədim el havalarımızın təbliği məqsədi ilə belə bir layihəni gerçəkləşdirmək fikrinə gəldik və sırf olaraq region gənclərini əhatə etmək. Hansı, dediniz ki, el mahnıları, el musiqiləri, bundan əlavə, daxilinə hansı nominasiyalar daxildir? Deməli, yarışmamız adından bəlli olduğu kimi sırf el havasıdır və burada 3 nominasiya olacaq. Solo ifa, musiqi alətində ifa və rəqs nominasiyası üzrə aparılacaq. Mahnı seçimlərində, musiqi seçimlərində, yəni xüsusi bir bölmə var ki, məhz deyək ki, xalq mahnılarından istifadə olunmalıdır və yaxud bəstəkar mahnılarından. Yox, yəni bu sırf ümumiyyətlə xalq rəqsləri, xalq mahnıları, yəni biz müasirlikdən biraz kənarlaşdıq. Yəni müasir olaraq bilirik ki, gənclərimiz müasir rəqslərimizə, mahnılarımıza hər zaman maraq. Yəni burada da sırf olaraq biz nəzərdə tutduq ki, sırf olaraq bu adından göründüyü kimi bizim gənclərimizi bir qədər xalq mahnılarımıza onlar bizim çünki biz bunu unutmamalıyıq. Bizim çox gözəl xalq mahnılarımız. Layihə hansı tarixlərdə həyata keçiriləcək? Belədir. Deməli bilirsiniz ki, bizdə layihə dekabr ayından başladı. Keçən ilin 2019-cu ilin və tarixləri müəyyənləşdiririk. Yəni ay ərzində hər hansı bir zona seçilir və o zona 2 gün biz zonadan hər hansı bir şəhər seçilir və orada bütün ətraf bölgələr üst tuturlar məsələn həmin zona, həmin şəhərə. İlk olaraq Gəncə Qazax rayonundan biz başladıq zonasından və Gəncə şəhəri seçildi paytaxt olaraq və bütün ətraf bölgələr də üst tutdu Gəncə şəhərinə. Daha sonra bax 2 gündür biz qayıtmışıq Şamaxı rayonundan. Şamaxı rayonunda da Şirvan zonasını seçdi və orada da bütün ətraf bölgələr üst tutdu Şamaxı rayonuna və 2 gün 23-24 yanvar tarixlərində gerçəkləşdi bizim seçimlərimiz. Kimlər iştirak edə bilər? Yəni yaş neçədən? Mən sizə deyim, bilirsiniz ki, bizim gənclik yaş dövrü 14-29 yaş götürülür və sırf gənc, bax bu yaş çərçivəsində olan gənclərimiz müraciət edirlər. Müraciət edərkən hara müraciət etmək lazımdır? Müraciət etmək üçün biz El Havası Facebook səhifəsi yaratmışıq. Sırf qeydiyyat El Havası Facebook səhifəsi üzərində aparılır. Gənclərimiz sosial şəbəkələrdə çox fəaldılar bilirsiniz ki və ona görə də biz qərarı aldıq ki, məhz qeydiyyatımız orada və bizim gənclər idman idarələrimiz var yerlərdə və həmən o yerlərdə olan gənclər idman idarələrinə müraciət edə bilərlər. Onlar da yaxından köməkliyi göstərəcək. Təbii ki, yerləşdikləri, yəni yaşadıqları bölgənin gənclər və idman idarəsinə müraciət edirlər və orada bəli, iştirak edə bilərlər. Çox gözəl. Cəmilə xanım, bayaq da qeyd etdiniz ki, yəni bölgələrdə olduz, Gəncə zonasında, eyni zamanda Şamaxı bölgəsində, Şirvan bölgəsində olduz. Maraq necə idi yəni gənclərdən? Bunlar haqqında istəyirdik danışaq. Siz inanırsınız, bizim gözlədiyimizdən daha çoxdur maraq, çoxdur gənclərimiz. Bilirsiniz ki, bizim o necə deyərlər, istedadlı gənclərimiz çoxdur. Və mən sizə deyim, hər zonadan demək olar ki, 100-dən artıq gənc bizə qatılır. Hər zonadan və bu 100-dən artıq gənc arasında
arasında 10 nəfər biz finala vəsiqə qazanır. 10 nəfər gənc. Bu bilir, təsəvvür edin, bu necə böyük bir rəqabət çətin deməkdir. Bir, çox çətin seçimlər keçirilir 2 gün. Ancaq biz çalışırıq ki, əlbəttə ki, ən istedadlı olan qazansın. Bəs o, siz artıq 2 bölgəmizdə olmuşsunuz və orada ən çox nə üzrə qatılırlar bu yıl? Zonadan asılıdır. Bax, Gəncə Qazaq zonasından söz gedirsə, orada əlbəttə ki, saz ifası. Aşıq, bəli. Aşıq ifası. Yəni, çox böyük bir yer alırdı və çox sevindirici haldır ki, inandırım sizi, gənclər arasında necə gözəl bizim saz ifa edən aşıqlarımız var, gənclərimiz var. Şamaxı rayonunda, Şirvan zonasından söz gedirsə, burada daha çox alətlər, xalq çalğı alətlərimizə çox böyük maraq var. Qarmon ifası idi, orada nağara idi. Yəni, bax, bu ifalar çox idi, daha çox idi. Rəqslərimiz... Növbəti rayonlar hansılardır? Bu sualı canlandırır. Növbəti rayon belədir. Yəni biz 4 zonamız qalıb. Növbəti zonamız 13-14 fevral tarixlərində biz Lənkəran Astara zonasına üst tutacağıq. Gözləsinlər bizi, gəlirik onlara doğru. Buradan da səslənək, aktiv olsunlar, qatılsınlar. İstedad özünü sınamaq istəyən hər bir gəncə belə bir fürsət yaradılıb. Çünki bilirsiniz ki, bizim paytaxt gənclərimiz daim layihələrin, tədbirlərin mərkəzindədirlər. Nəinki region gəncləri, region gəncləri bir qədər qatılmaq, bax ona görə də biz üst tuturuq onlara doğru, biz onlara doğru gəlirik və bu cür fürsat yaradırıq ki, onlar qatılsınlar, öz istedadları nümayiş etdirsinlər. Əslində çox gözəl bir şansdır o gələcəkdə o böyük qapıları açmaq üçün ilk məhz bax bu addımlarla başlamaq lazımdır. O da bunun üçün El Havası layihəsi də çox gözəl bir layihədir bu yönümdən. Onu istərdim bilim ümumiyyətlə maraqlıdır. 14-29 yaş arasında olan gənclər qatılır. Daha çox siz nəyimi şahid etdiniz? Yəni, daha çox 14-18 yaş aralığında olan gənclərdir. Yoxsa artıq biraz başa vurmağa çalışanlar. Hətta bizə zəng vurub deyən neçə nəfər müraciət edir ki, 30-u keçmişəm, 31-32 olarmı mən də müraciət edeyim? Yəni, hər yaş dövrü əhatə edir. Daha çox əlbəttə ki, bu 20-22, bax, bu yaş dövrləri 18, mən deyirəm də hər yaş dövründən qatılan istəyənlər var. Hətta elə insanlar var ki, məsələn, kollektiv qoşulurlar, kollektiv qatır. Orada bir balaca yaş məhdudiyyətləri olur. Ancaq biz deyirik ki, qatılsınlar, qoy onlar da müaşirətdirsinlər. Yəni, sıralarında gənclər var. Cəmilə xan, bu seçim prosesi necə olacaq? Seçim prosesi belədir ki, bizdə münsiflər heyəti formalaşdırılır təşkilat komitəsi tərəfindən və bu həmən bu münsiflər heyəti də istedadlı, yəni gəncə bilirsiniz ki, peşəkar, mütləq peşəkar bizim yaradıcı insanlar, incəsənət xadimləri tərəfindən yəni müəyyən olunur, təşkil olunur və bal sistemi ilə aparılır. Bal sistemi ilə və 100-120 gənc arasında bal sistemi ilə 10 nəfər seçilir. Yəni, səs vermə ilə və onların da seçimi seçim olunduqdan sonra bir həftə ərzində həmən Facebook səhifəmizdə onların adları açıqlanır. Bəs münsiflər heyəti artıq bəllidir mi? Kimlər olacaq? Münsiflər heyəti məhz belə deyim. Yəni, biz zonaya üst tuturuq və o zonadan o zonanın özünün incəsənət xadimləri, peşəkar insanları. Yəni, həmin zonaya görə artıq münsiflər də dəyişir. Yəqin ki, yekun olaraq da ki, bir qala gecə təşkil olunacaq. Yekun olaraq finalımız, möhtəşəm bir final qala konsertimiz olacaq. May ayına təsadüf edəcək. Çünki biz hələ zonaları gəzirik, qarış-qarış dolaşırıq və inşallah ki, biz may ayına təsadüf edəcək, planlaşdırılır. Böyük bir qala konsert olacaq. Orada da inşallah gözəl bizi sürprizlər gözləyəcək. Qaliblərimizi əlbəttə ki, gəlin onu sürpriz olaraq saxlayaq. Amma nəsə gözlənir. Böyük sürprizlər gözləyəcək bizim qalibləri. 10 nəfər seçiləcək. Təsəvvür eləyin, bu qədər kəzdiyimiz zonalardan 10 nəfər finalçı olacaq və 10 nəfər finalçı rəqabət aparacaq. İstərdim ki, siz bir daha bu bir fürsətdir. Yəni, hər bir gənc öz istedadını gedib nümayiş etdirə bilər. İstərdim siz son olaraq bir daha da o, dediniz ki, növbəti dayanacağımız Lənkəran Astara zonasıdır. Mən buradan üzümü tuturam, aktiv olsun bizim gənclər, çəkinməsinlər, qatılsınlar, özlərini sınasınlar. Bu cür gözəl şans yaradılıb onlara, xalq mahnılarımıza, xalq rəqslərimizə olan sevgilərini gəlib nümayiş elətdirsinlər. Eyni zamanda alətlərdə ifadə edən gənclərimizə təbii ki, qoşula bilərlər. Cəmilə xanım, özür istəyirəm, Lənkəran da ancaq Astara, yəni bu iki rayonda olacaq, yoxsa ümumi olaraq bölgədir. Lənkəran, Astara zonasını götürürük. Yəni, Cəllabat, Masallı. Bütün zonadan.
zona. Bütün rayonlar mərkəz olaraq Lənkəran şəhəri deyə çox maraqlı gəlir. Həkimlər. Siz də o zaman səslənin öz. Təbii ki, o bölgədə yaşayan hər kəsi biz də bu layihədə iştirak etmək üçün. Çünki belə bir əla bir fürsətdir. Gözəl bir fürsətdir. Daha sonra da biz Respublikanın bütün rayonlarını yəni gəzməyə planlaşdırırsınız. Əla, çox gözəl. Biz sizə işinizdə uğurlar arzu edirik. Əgər sizin hər hansı bir fikriniz qaldısa layihə ilə bağlı bizə deyə bilərsiniz. Qalmasa mən yenə inanıram ki, bütün sualları biz burada cavablandırdıq. Siz hər şey əhatə etdiniz. Çox sağ olun. Təşəkkür edirəm. Dəvətinizə görə çox sağ olun. Təşəkkürümüzü bildirim minnətdarıq. Və əziz tamaşaçılar, qeyd edək ki, qonağımız Gənclər və İdman Nazirliyi Gənclərlə İş üzrə şöbənin aparıcı məsləhətçisi Cəmilə Rızayeva idi. Bir də təşəkkürümüzü bildiririk.